Battle rap dəyişməsində Egola qəbli iştirakçı 3-cü hissədə bildirir ki, mənim battle-də rəqibim yoxdur, mən onlara qarşı deyiləm. Mənim battle-im günahsız insanlara divan tutanlara, haqsızlıqlara göz yumanlara, əxlaqsızları efirə çıxaranlara, əzazil rüşvətxorlaradır. Bundan sonra Dəniz ləqəbli rapper məsələyə müdaxilə edir. Dediyi bu sözlərə görə Ego ləqəbli iştirakçıya fiziki güc tətbiq edir. Mən 3-cü raundum, sözün açığı pantolonu yazdım. Gəl, əlimi bırax, sən də əlimi buradan belə çək, dəməmişim orada. Yox, bəxtubu elə, hə. Bax, bu 3-cü raundda sənin işim yoxdur, baxıb. Deməli, söhbətlər var da. Dedilər ki, Ego Qaraqana dis attı. Biri dedi, yaxşı attı, biri dedi, pis attı. Dedim, hə, saxlayın, nə olub, ala, paraddı. Battle Underground Rap'e diss gəlmişdi, prosta Ego atletin attı. Bəzi dinləyicilər klaviaturadan istifadə edəndə quşlamayın. Cavabınız pis gələr, Ego'nun başı xarabdı. Əslində, battle çox ciddi alırsınız. Yəni, daha doğrusu, çox sərtləşdirirsiniz, ora, bura söhbətlər mən eşidirəm də. İndi söhbət eləyirəm, onsuz da çoxsa söhbət eləyir. Börs şirməyəcəm, belə bir dənə söhbət. Bax, mənim battle-ım əslində kollegalarıma qarşı deyil. Bura mən eylənmə üçün gəlirəm. Sadəcə, istirahat üçün, belə deyək. Mənim battle-ım günahsız insanlara, divan tutanlaradır. Mənim battle-ım efirə petox çıxardanlaradır. Mənim battle-ım haqsızlığa göz yumanlaradır. Mənim battle-ım əzazi rüşvətxorlaradır, fahişəxanalaradır, dinsiz imansız insanlaradır. Saymaqla qurtarmayan günahlaradır, bilə. Söyüş söyməyimizi irad bildirirlər. Epi buradadır. Söyüş söyməyimizi irad bildirirlər. Söyüş söyməyimizdədir problem. Epi! Haycan! Söyüş söyməyimizdədir problem. Epi demişkən, düşmən... Kim? Söyüş söyməyə heç kim irad tutmasın. Söyüşdən başqa şeylər də bacarır. Məsələn, deyim də. Amma yadınızda saxlayın, elə ən yaxşı söyüşləri də şairlər söyləyir. Keçmişdə saf və gözəl millətimiz vardı bizim. Dəyişdi dövrü zaman, ruhu xərab eylədilər. Nə hilələr, nə əməllər edərək dinimizə qurudub bulaq suyun, içki şərab eylədilər. Dedilər, yaxşı olar. Səbr eləyin, tələsməyin. İnanıb getdi hərə bir tərəfə dinmədilər. İnanıb getdi hərə bir tərəfə dinmədilər. Nə deyirsən? Dinən sözü. Deməyə olsa da çox söz dilimiz yoxdur bizim. Kim ki haqq sözün dedi, zülmü əzab eylədi. Bax, 13-cü raundur. 13-cü raundu eləmək istəyirdim, hazırlaşmışdım. Amma 2 sətindən 3-cü raund muhtaracam. Bu nə hərəkət idi, ancaq deyəcəm öldəsənə. 3-cü raundumu başa salacaq dəniz çöldəsənə. Qulaq səs edirəm.